Cari ilin 15 noyabr tarixində Azərbaycan Respublikası Xarici İşlər Naziri Ceyhun Bayramov ilə Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Ravlovun telefon danışığı baş tutub. Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən İqaza verilən məlumata görə tərəflər bölgədə mövcud olan son durumu 10 noyabr tarixli üç tərəfli bəyanətin icrasını razılaşmadan irəli gələn bir sıra məsələlərin, o cümlədən humanitar xarakterli tədbirlərin reallaşmasında əlaqələndirmənin həyata keçirilməsi ilə bağlı fikir mübadiləsi aparıblar. Nazirlər həmçinin qarşılıqlı maraq doğuran digər məsələləri müzakirə ediblər.